Salam izlərim, hər vaxtınız xeyir. Bugünkü mövzumuz süni intellektlə bağlıdır. Gəlin əvvəlcə mətnimizi oxuyaq. Robotlar. Hələ qədim zamanlarda insanlar düzəltdikləri əşya və alətləri canlandırmaq, onlarda qeyri-adi bacarıqlar görmək istəyirdilər. Son illərdə insanın yaratdığı maşınlar bir çox fantaziyaları gerçəkliyə çevirdi. Uçan xalçaları təyyarələr və helikopterlər, danışan güzgüləri ağıllı telefonlara əvəz etdi. 100 il bundan əvvəl insan artıq özünə bənzəyən və özünü əvəz edə bilən maşınlar haqqında düşünürdü. Həmişə olduğu kimi, təxəyyül elmi təfəkkürü qabaqlayırdı. 1920-ci ildə Çex yazıcısı Karel Čapek süni insanlar istehsal edən fabrika haqqında əsər yazdı. Onun əsəri Rur adlanırdı. Čapek bu əsərdə süni insanları robot adlandırırdı. Bu söz Çex dilində iş mənasını verən robota sözündən idi. Čapekin robotları insana bənzəyirdilər. Hətta müəyyən bacarıqlara sahib idilər. Yalnız hissləri yox idi. Bu əsərlə tanış olan alimlər robot ideyasını gerçəkləşdirməyə tələsdilər. 8 il sonra İngiltərə qəzetlərinin birində Erik adlı ilk robot haqqında məqalə dərc olundu. Zalın səhnəsində kətilin üstündə gümüşü rəngli adama bənzəyən bir varlıq oturmuşdu. Bu Erik idi. Aparıcı səhnəyə çıxdı və üzünü robota tutub dedi. Erik, oyanmaq vaxtıdır. Ayağa qalx. Elə bu zaman Erikin gözlərində nəsə parıldadı və o yorğun adamlar kimi ağır-ağır ayağa qalxdı. Aparıcı auditoriyaya müraciət etdi. Xanımlar və cənablar, siz Erikə suallar verə bilərsiniz. Hamı susurdu. Nəhayət, mən cəsarətimi toplayıb robota yaxınlaşdım və soruşdum. Erik, saat neçədir? Erik yorğun və cingiltili səslə cavab verdi. 3.52 Auditoriyada hamı saatına baxdı. Hər kəsin gözündə təəccüb və heyrət var idi. Zaman keçdi. Kompüter texnologiyaları inkişaf etdi. Bugün Erik kimi robotlarla heç kimi təəccübləndirmək olmaz. Son illərdə alimlər bu sahədə çox böyük uğurlar əldə etmişlər. Hətta robot texnikası ilə yaxından maraqlanan məktəb şagirdlərinin yaratdığı maşınlar həmin robotlardan daha ağıllıdır. Bir çox sahələrdə yaradılan ağıllı maşınlar, robotlar, sadəcə mexaniki iş görmür, işinə yaradıcı yanaşır. Robot vəzifəsini bilir və qarşısına qoyulmuş məqsədə çatmaq üçün özü yollar və üsullar seçir. Belə çıxır ki, ağıllı maşının da bizim kimi intellekti var. Axı hesablama aparmaq, nəticə çıxarmaq, qərar qəbul etmək intellektə xas olan göstəricilərdir. Bu, əlbəttə süni intellektdir, çünki insanlar tərəfindən yaradılır, daha doğrusu proqramlaşdırılır. Maşının ağlını məhz bu proqram təşkil edir. Beləliklə, müasir dövrdə ağıllı maşınlar müəyyən işləri insandan da tez, dəqiq və səhvsiz görür. Bütün bunlara baxmayaraq, robotlar insanı tam olaraq əvəz edə bilmir. Bəlkə də gələcəkdə insanı bütün sahələrdə əvəz edən ağıllı maşınlar yaradılacaq. Ayxan Əliyevin Süni İntellekt kitabından. Belə, mətnimizi oxuduq. İndi isə nə edirik? Ənənəvi olaraq söz boxçasındakı sözlərə nəzər salırıq. Hansı sözlər verilib bizə? Fantaziya, təfəkkür, süni, robot, məqalə, mexaniki, emosiya sözləri verilib. Və biz də bu sözlərin bir yerdə mənasına baxacaq. Fantaziya. Fantaziya, yaradıcılıq, təxəyyülü, xəyalı bağlıdır. Məsələn, eşitmişsiniz, elmi fantastik əsərlər ya da elmi fantastik filmlər, ümumiyyətlə, elmi də olmasa fantastik filmlər. Bu o deməkdir ki, yəni, gerçəkliklə ayaq uydurmayan, gerçəkliyə uyğun olmayan, hələ ki. Nəyə görə? Çünki hələ ki deyirəm. Çünki gələcəkdə texnologiyanın inkişafı nəticəsində əlbəttə ki, biz bunu aliyyətləri əldə edə bilərik. Amma hələ ki, əl çatmaz olan, yəni dünya üçün, insanlar üçün əl çatmaz olan mənasında istifadə olunur. Fantaziya, yəni təxəyyül, xəyal məhsulu. Təfəkkür nədir? Bəs təfəkkür düşüncə ilə bağlı. Yəni düşünmək, düşüncə, nəticə çıxarmaq bacarığına təfəkkür deyilir. Süni, süni təbii sözünün tam əksidir. Süni odur ki, bir müdaxilə ilə yaranıb, yəni insan əli ilə, məsələn, deyirik süni insanlar, süni insan, yəni robotlar nəzərdə tutulur. İnsan əli ilə düzəldilən, insan əli ilə yaradılan, təbii olmayan mənasında robot. Robot da sözü süni insan deməkdir, yəni süni intellektlə təchiz olunmuş, ağıllı məşin anlamındadır. Məqalə. Məqalə jurnal ya da qəzetlərdə kiçik elmi və ya informativ yazıya deyilir. Mexaniki nə deməkdir? Qeyri-iradi düşünmədən yerinə yetirilən, yəni avtomatik.
Emosiya, hər hansısa bir hadisəyə verilən reaksiya, yəni göstərilən duyğu, hissə emosiya deyilir. Belə. İndi isə keçək tapşırıqlarımıza. Deməli, mətindən çıxış edərək süni insan və ağlı maşın ifadələrini izah edin. Süni insan, insan tərəfindən yaradılan, təbii olmayan, buna süni insan deyilir. Amma ağlı maşın, yəni intellekti olan maşın, mexanikadan xüsusi bacarıqları və yaradıcılığı ilə seçilən maşına deyilir. Baxın, süni insan deyirik. Burada əslində elə də fərqli anlayışlar deyil. Ağlı maşın da süni insan mənasındadır. Yəni, süni insan insan görkəmində olan robotlardan söhbət gedir. Ağıllı maşın isə hər hansısa bir maşın ola bilər. Məsələn, ağıllı tostoran ola bilər, ağıllı başqa hər hansısa da, yəni bir neçə eyni anda işi görən və qərar qəbul edə bilən, nəticə çıxaran. Bunlara ağıllı maşınlar deyilir. Süni insan və ağıllı maşının ortaq cəhətlərindən biri odur ki, onların hər ikisinin də süni intellekti olur. Hər robotun öz sahəsinə görə. Məsələn, ola bilər ki, tip sahəsində olan bir robot olsun, onun intellekti və zəkası, intellekt zəka mənasındadır, intellekti və zəkası sırf tip sahəsinə aid olacaq. Ya da ola bilsin, bu hərbi sahəsində olan, məsələn, silahlarla bağlı olan ya da yeni döyüş texnikalarla bağlı olan bir robotdur, təlimatlandırıcıdır. O da o sahədə daha çox intellektlidir və dünya görüşlüdür, daha çox təlimatlandırılmışdır bu şəkildə. Daha sonra davam eləyək. Mətnə əsasən doğru fikirləri müəyyən edin. Mətni oxumuşuq, indi baxacaq görək doğru fikirlər və yanlış fikirlər hansıdır. Robot sözünün ilkin mənası maşın deməkdir. Robot sözünün ilkin mənası məncə maşın demək deyildi axı. Robot sözünün ilkin mənası iş idi, bəli. Robota sözündən iş mənasındadır. Daha sonra, demək ki, bu nədir? Yanlışdır. İlk robot Rur adlanırdı. Bu, ilk robot Rur adlanırdı. Bu, əsərin adı idi, maşının adı deyil, robotun adı deyildi. İlk robotun adı Erik idi. Burada da işarələmişəm, ilk robotun adı Erik idi. Lakin 1920-ci ildə Çex yazıcısı Karel Čapek süni insanlar istehsal edən fabrik haqqında əsər yazır. Bu, əsərin adı Rur adlanırdı. Yəni, Rur əsərin adıdır. Robotun adı deyil, qarışdırmayaq. İlk robotun adı Erikdir, hansı ki onunla bağlı məqalədə hazırlanıb. Ona görə bu yanlışdır. Birinci yanlışdır, ikinci də yenə də yanlışdır. İlk robot 1928-ci ildə yaradılmışdı. Baxaq, 1920-ci ildə əsər yazılmışdı. Baxın, yazıb ki, 8 il sonra da İngiltərədə Erik adlı robot haqqında məqalə dərc olunub. Demək ki, 1920-nin üzərinə 8 gələndə əlbəttə ki, 1928-ci il edəcək. Və bu məlumat doğrudur. Robotlar təbii varlıqlardır. Əlbəttə ki, yox. Bəs bayaqdan deyirik ki, robotlar süni varlıqlardır. Ona görə də bu yanlışdır. Robotlar hiss və emosiyalardan məhrumdur. Məhrum nə deməkdir? Yəni, yoxdur, kasaddır. Həqiqətən də robotlarda hiss və duyğular yoxdur. Ona görə də bu fikir doğru olur. Erikin ağıllı maşınına xas olan hansı xüsusiyyətlər var idi? Ağıllı maşına xas olan xüsusiyyətlər, yəni intellekti necə idi, hansı intellekt göstəriciləri var idi Erikin? Gəlin baxaq. İlk olaraq sağ hissədə qeyd etmişəm, söndürülə bilir və yandırıla bilir. Çünki orada məqalədə də yazıb, aparıcı səhnəyə çıxdı və özünü robota tutub dedi, Erik, oyanmaq vaxtı da ayağa qalq. Deməli, yandırılır və söndürülə bilir. Bu da onunla ibarət, yəni aktiv və pasiv edilə bilir. Onun üçündür ki, nə üçündür? Onun üçündür ki, daha rahat idarə edilə bilsin, daha rahat şəkildə kontrol edilə bilsin. Daha sonra hərəkət edir. Baxın, hər hansısa bir, gördük ki, robot sözünün ilki mənası nə idi? İş mənasını verir də, robota sözündən. Və əgər iş mənasını verirsə, hərəkət edərək iş edirik. Yəni, hərəkət etməsək, iş etmiş sayılmırıq. Fərqi yoxdur, istər zihni hərəkət, yəni məsələ həll edək və yaxud da daş daşıyaq, fərqi yoxdur, özünüz başa düşsün, nə demək istəyirəm. Yəni, istər beyinlə işləyək, istər fiziki olaraq işləyək, bədənimiz cəhətdən işləyək, bu yenə də hərəkət sayılır, bu yenə də aktivlik sayılır və iş sayılır. Nəticə itibarilə hər iki işdə də yorğunluq yaranır. Və buna görə də
hərəkət edir deyirik. Yəni düşünür, həm fiziksel olaraq hərəkət edir, fiziki olaraq hərəkət edir, həm də beyni ilə də, zihni ilə də düşünür. Yəni süni intellekti var nəticədə və onun sayəsində də düşünür. Qərara gəlir, hesablayır, nəticə çıxarır. Bəli, orada sual verildi. Dedi ki, Erik, saat neçədir? İnsanlardan biri sual verdi. Və o da dedi ki, 3:52-dir saat. Bunu hesablayana qədər əvvəlcə hesablayır, sonra nəticə çıxarır, yəni bu doğrudurmu? Sonra isə cavab vermək qərarına gəlir. Artıq qərar verir və sualı da nə edir? Cavablandırır. Yəni, ağıllı maşınlara xas bu xüsusiyyətləri var. Daha sonra növbəti tapşırığa baxaq. Oxuduğunuz mətnlərdəki uzaq planetin sirri və robotlar məlumatlarından, robotlar məlumatlardan çıxış edərək adi tostoranla ağıllı tostoranı müqayisə edin. Uzaq planetin sirri mətnində nə deyilmişdi? Orada Lemmy nə edirdi? Məsələn, paltar yuyan maşın yadınıza gəlirsə. Paltar yuyan maşına yucu toz tökmürdü ya da hər hansısa bir düymələrini çıqıldatmırdı. Orada uşaqlar da soruşdular ki, Lemmy, bəs sən ona... O dedi ki, mən sadəcə ona səsli təlimat verdim. Nə bilim, rəngli paltarlardır. Artıq oysa başa düşdü hər şeyi. Saat neçəyə qoymaq lazımdır, necə yumaq lazımdır, hansı yucu tozda yumaq lazımdır, bir-birinə qarışdırmaq lazımdırmı, yoxsa lazım deyildimi? Deməli, sadəcə Lemmy bir kəlmə, yəni söz deyir, bir cümlə qurur. Və salam, gerisini, artıq qalanını ağıllı maşın, intellekti olan robot icra edir. Və biz buna görə deyirik, bayaq da dedik, süni intellektin əsas göstəricilərindən biri nə idi? O düşünə bilirdi. Qərar verə bilirdi, nəticə çıxara bilirdi. Yəni, düzgün şəkildə düşünür, hesablayır, nəticə çıxarır və son mərhələdə də nədir? Qərar vermiş olur. İndi adi tostoranla ağıllı tostoranı bizə deyir ki, müqayisə edin. Adi tostoranla ağıllı tostoranı necə müqayisə edin? Məsələn, sağ hissədə də qeyd etmişəm, indi oxuyuruq. Adi tostoran kənar müdaxiləyə ehtiyac duyur. Bu o deməkdir ki, yəni biz tostoranı əlimizə alırıq, sadəcə tostoran, adi tostoran, burada nədir? Tozu sorur. Başqa bir funksiyası olmur. Yəni, əlimizə alırıq və biz fiziki güc sərf eləyirik, enerji sərf eləyirik. Otağın o küncünü, bu küncünü əyilirik, qalxırıq, yəni yoruluruq. Düzdür, tozu sorur, o öz yerində çox sağ olsun, amma əsasən yük bizim üstümüzə düşür, bizim çinlərimizə düşür. Amma ağıllı tostoranda işlər belə deyil. Ağıllı tostoranda təlimat verməklə, sadəcə bir neçə düyməni sıxmaqla, çıqıldatmaqla, biz artıq ona təlimat vermiş oluruq və o ağlı tosoran özü bilir ki, hansı ərazini təmizləməliyəm, necə təmizləməliyəm, nədən istifadə etməliyəm, daxilimdə hansı maddələri qarışdırmalıyam. Bu şəkildə, yəni özü öz qərarını verir və nə edəcəyini də bilir. Bu deməkdir ki, onun intellekti var və o nədir? Ağıllıdır. Gəlin yazımızı oxuyaq. Ağlı tosoran, adi tosoran daha doğrusu, kənar müdaxiləyə ehtiyac duyur, daha çox insan əməyinə əsaslanır, öz funksiyasını yerinə yetirir, lakin istiqaməti idarə etmə və fiziki güc insanın öhdəsinə düşür. Yəni, adi tostoranda, məsələn, əlimizlə tuturuq və özümüz sağa aparırıq, özümüz sola aparırıq, amma ağıllı tostoranda bunlar deyil, hələ bu onun bir neçəsidir. Ağıllı tostoran özü deyir ki, mən sağa getməliyəm, yoxsa sola getməliyəm. Yəni, eyni zamanda da bir dəfə təmizlədiyi yeri daha 10 dəfə qayıdıb təmizləmir. Yəni, yaddaşı var, hafizəsi var, bilir ki, nəyi nə vaxt təmizləyib və nə etmək lazımdır. Ağıllı tostoran isə intellektə sahibdir, təlimatlandırılmış proqram vasitəsilə iş boyu nə etmək lazım olduğuna özü qərar verir. Bax belə. Növbəti tapşırığa baxaq. E tapşırığı səhnələşdirməklə bağlıdır. Erik haqqında məqalədəki dialoq əsasında ssenari tərtib edin və səhnələşdirin. Bu, yəni yazı tapşırığı deyil, sinifdə səhnələşdirilən bir çalışmadır. Ona görə vaxt itirmədən keçək növbəti tapşırığımıza. Aşağıdakı şəkillərdə robotla insanın hansı fərqləri təsvir olunmuşdur? Onlar arasında başqa hansı fərqlər var? Görürsünüz, insan nə deyir? Robi, gəl dönər yeyə. O isə deyir ki, çox sağ ol, artıq toxam. Baxın, nəyə qoşulub? Cərəyan naqilinə qoşulub eyni zamanda, yəni cərəyana qoşulub, elektrikə qoşulub və bu o deməkdir ki, nə ilə enerji alır? Elektriklə enerji alır. Bu şəkildə, batareya, belə deyək, necə telefonlarımız, kompüterlərimiz onun vasitəsilə enerji alır robotlarda, yəni süni intellektlərdə o şəkildə. Bəs sual versəm, insan nə ilə enerji alır? Əlbəttə ki, düzgün qidalanmaqla, yəni yeməklə, su içməklə, eyni zamanda da ən vacib məqam yuxu. Yuxu rejiminə diqqət etməklə. Bəli, yəni doğru düzgün
yatmaqla biz dincəlirik. Nəyə görə? Çünki yatdığımız vaxt uşaqlar həm beynimiz, həm də bütün bədənimiz, orqanlarımız dincəlir. Düz belə fasilə verir deməyək, o çox mənasız absurd çıxar. Sadəcə dincəlir, daha çox dincəlir. Yəni ürək döyüntümüz daha çox yavaş olur. Əzələlər artıq gərgin olmur. Beynimizdə min dənə fikirlər keçib getmir. Yəni hər şey sakitləşməyə başlayır və dincəlməyə başlayırıq. Bu səbəbdən də daha çox enerji yığmamız bu səbəbdən enerji yığmamıza nəticələnir. Belə digər hissədə də baxırıq. Görürük ki, süni intellektlər nə ilə hazırlanıb? Dəmir parçasından hazırlanıb. Amma biz insan dəridən, əzələlərdən, sümüklərdən, qan damarlarından, yəni insanlar bu şəkildə yaranıb. Daha sonra, gəlin fərqləri də yazaq, daha doğrusu oxuyaq, insanlar və robotlar. Burada çox gözəl məqamları vurğulamışıq, burada diqqətli olsaz, məncə buranı oxusaz, bir tapşırıq kimi yox, ümumiyyətlə bir dünya görüşü olaraq da artmış olar hər şey. İnsanlar. İnsanlar təbii varlıqlardır. Bunu artıq bilirik. Robotlar isə süni varlıqlardır. İlk olaraq fərq bundan ibarətdir. İnsanlar təbii varlıqlardır. Robotlar isə süni varlıqlardır. İnsanlar enerjilərini yuxu və qida hesabına əldə edirlər. Bayaq da dediyimiz kimi. Biz enerjini hardan alırıq? Yaxşı yeməklə, yaxşı içməklə və yuxu rejimimizə düzgün şəkildə riayət etməklə. İnsanlar his, emosiya, duyğulara sahibdirlər. Yəni bizim hisslərimiz var, duyğularımız var. Kədərlənə bilirik, ağlaya bilirik, sevinə bilirik, şadlana bilirik, qorxa bilirik, təəccüblənə bilirik. Yəni, bizim bir çox hisslərimiz var. İnsanlar xəyal qurur, təxəyyülündə canlandırırlar. Bəli, insan xəyal qurur, yəni fikirləşir, xəyal qurur, yəni gələcəyi ilə bağlı, ümumiyyətlə olsun, yəni hər hansısa bir onu maraqlandıran məsələ ilə bağlı xəyal qurur və fikirləşir. Hür iradə və azad düşüncəyə sahibdirlər. Hür iradə dedikdə nə nəzərdə tutulur? Yəni, baxın, robotlar proqramlaşdırılır. Məsələn, biz giririk kompüter. Kompüter də elə ağıllı maşınlardan biridir. Əlbəttə ki, düzdür, süni insan deyə bilmərik. Çünki yəni, bu süni insan ən çox insan görkəmində olan robotlara aiddir. Yenə də kompüter də ağıllı maşınlardan biridir. Biz kompüterdə, fərqi yoxdur, kompüter olmasın, planşet olsun, telefon olsun, onların hər biri. Nə edirik? Əməliyyatlar sistemi var, yəni orada. Komanda veririk, əmr veririk. Hər hansısa bir düyməni basırıq, giriş edirik, çıxış edirik, yandırırıq, söndürürük. Yəni, bu kimi əməliyyatları icra edirik və kompüterə komanda veririk, əmr veririk. Və o bizim əmrimizdən çıxa bilməz. Yox, mən hər hansısa bir proqrama girmək istəyirəmsə, görür qabağınıza çıxıbmı kompüter desin, yox, mən girmirəm. Ya da çıxmaq istəyəndə elə bir hal olubmu kompüter desin, mən çıxmıram. Xeyr, sizin əmrlərinizə, sizin komandalarınıza uymaq məcburiyyətindədir. Amma insan belə deyil. Yəni, mən o işi istəmirəmsə, sənə rahatca deyə bilərəm ki, mən bundan xoşum gəlmədi, mən bunu istəmirəm. Ya da mən bunu istəyirəm. Bu, hür iradə ilə bağlıdır. Yəni, öz fikirlərin, öz seçimin, öz iradən var. Heç kim səni heç nəyə təşviq edə bilməz. Amma robotlarda belə deyil. Onları biz əvvəldən proqramlaşdırırıq. Onlar o proqramın çərçivəsindən kənara çıxa bilmirlər. Yəni, bütün əmrlərə tabi olmaq məcburiyyətindədirlər. Belə, indi isə keçək. Yox, sonuncu elə ən əsas məqam qalıb. Müəyyən müddət ərzində yaşayırlar və əgər ciddi xəsarət alırlarsa, həyatlarını itirirlər. Bu, insanlara aid xüsusiyyətdir. Bəli, ortalama yəni 60-70 il yaşayırıq. Əgər şanslıyıqsa, 80-90-a qədər yaşaya bilərik. Bu şəkildə. Yəni, ciddi bir xəsarət alırıqsa da, Allah uzaq etsin, yəni, ya xəstəxanalıq oluruq, ya da məzarlıq oluruq. Yəni, belə, bərpa olunmağımız, yenidən həyata qaytarılmağımız haradasa mümkünsüzdür. Nə qədər tibb inkişaf etsə də, yəni, çox ölümcül bir xəsarət almışıqsa, zərbə almışıqsa, yəqin ki, həyata tutuna bilməyəcək. Amma robotlar üçün eyni şey demək olmaz. İndi isə keçək robotlara. Robotlar süni varlıqlardır. Sadəcə enerji qaynağına ehtiyacları var, his və emosiyalardan məhrumdular, yəni hissləri və duyğuları yoxdur, xəyal qura bilmirlər, azad düşünmə və hür iradəyə sahib deyillər, əvvəlcədən proqramlaşdırılmış şəkildə hərəkət edirlər. Sistemində nasazlıq olmadığı və enerjisiz qalmadığı müddətdə mövcud olurlar. Yəni, bir robot bir əsr, iki əsr də qala bilər, yaşaya bilər, hafizəsini saxlaya bilər, yetər ki, o hafizə kartına nəsə
cızıq düşməsin, hər hansısa böyük bir problem baş verməsin. Yəni, onları yenidən, məsələn, əgər ayağına nəsə olursa, tutaq ki, süni insandır, yenidən dəyişdirirsən, yəni başqa bir dəmir parçası ilə yerinə qoyursan, əlaqələndirirsən. Bu alınır, amma insanlarda belə deyil. Daha sonra keçək növbəti tapşırığa. İnsan və robot adlı mətni dinleyin. Əldə etdiyiniz məlumatlar əsasında onları müqayisə edin. Gəlin, həmin mətnimizi dinləyək. İnsan və robot. Robot sözünü eşitdikdə çoxlarının təsəvvüründə içərisi dəmir dümür və sxemlərlə dolu insana bənzəyən bir varlıq canlanır. Əslində isə robot verilmiş proqram əsasında əvvəlcədən nəzərdə tutulan işləri yerinə yetirən avtomatik qurğudur. O, müxtəlif formalarda yarana bilər. Bu, sadəcə dizayn məsələsidir. Robotu zahirən insana bənzətmək isə yalnız onu daha cəlb edici etmək məqsədi daşıyır. Siz artıq bilirsiniz ki, robot insana xas bir çox xüsusiyyətə malikdir. Onun nitq bacarıqları, düşüncə və dərk etmə qabiliyyəti var. Müasir robotlar sadəcə iş görmür. O, insan kimi öyrənir, öz-özünü də öyrədə bilir. Beləliklə, zaman keçdikcə təcrübəsini və biliklərini artırır, zihnini inkişaf etdirir. Bununla belə, robot onu yaradan insandan və digər canlılardan fərqlənir. Əsas fərq insanların təbii, maşınların isə süni varlıq olmasından irəli gəlir. İnsanlar bioloji varlıqdır. Bioloji, yəni təbii mənasındadır. O, qidalandığı ərzaqdan enerji alır. Robotun enerji mənbəyi isə elektrik cərəyanıdır. Robotlar bəzən zahiri görünüşləri ilə də adama oxşaya bilərlər, amma heç bir maşın insana xas olan duyğulara malik olmur. Maşın təəccüblənmir, sevinmir, qorxmur, kədərlənmir, ağrı hiss etmir. Siz bir robotla tanış olub onunla dostlaşa bilərsiniz, amma bilməlisiniz ki, bu dostunuz sizin nəinki yaxınlarınızda, hətta ev heyvanlarınızda, itinizdə, pişinizdə olan doğmalıq hissindən uzaqdır. Doğrudur, bugün robotlarla həyatımızın bütün sahələrində qarşılaşırıq. Ona görə də biz onlardan istifadə etməyi öyrənməliyik. Yalnız istifadə etməyi yox, həm də onu yaratmağı. Amma unutmamalıyıq ki, biz insanıq, o isə bizim yaratdığımız məhsuldur. Çalışmalıyıq ki, biz məhsulumuz insanlığa xas olan ən ali keyfiyyətlərə, mərhəmətə, vicdana, məhəbbətə xələl gətirməsin. Çox doğru yanaşmadı məncə də. Çünki bayaq da dedik, yəni, robotlar bu hisslərdən məhrumdular. Və oturub bir robota izah etməyə çalışsaz ki, vicdan belə, məhəbbət elə, mərhəmət belə, hörmət elə, inanın ki, siz başa düşməz. Yəni, proqramlaşdırılsa belə başa düşməz. Daha sonra, bayaqdan müqayisə etmişik. Burada dedilən əsas nədir? İnsanlar bioloji varlıqdır, yəni təbii varlıqdır. Robotlar isə dəmir dübürdən hazırlanır, insanların əməyi ilə hazırlanır. İnsanların hissləri var, robotların hissləri yoxdur. Yəni, sırf bu mətində onların əsas fərqləri bundan ibarətdir. Oxuduğunuz hissənin mövzusunu müəyyən edin. Bu hissəyə giriş və sonluq yazın. Baxaq, görürsünüz, robotlar verilib burada. Hər bir sahəyə aid robotlar təsvir olunur. Tip sahəsi. Robotlar sağlamlığımızın keşiyində durur. Onun vasitəsilə biz daxili orqanlarımızın xəstəlikləri barədə qabaqcadan xəbər tuturuq. Ağıllı tip cihazlarının kömək ilə ən çətin cərrahiyyə əməliyyatları aparılır. Bəli. Hətta cərrahi əməliyyatlarda belə robotlardan istifadə olunur. Onlar alqoritmi, ardıcıllığı, nələrdən istifadə olunması, hətta cərrahi edilərkən kəsilən yerin neçə santimetr, neçə millimetr yerdə olmasının daha dəqiq və düzgün olduğunu, bir sıra məsələləri hətta həkimlərə belə kömək edə bilirlər. Və ən əsası da daxili orqanlarımızın xəstəlikləri barədə qabaqcadan məlumat alırıq, bəli. Sırf elə ağlı maşını nəyə adlandıra bilərik? Ultrasəs müayinələrini belə ağlı maşını adlandıra bilərik. Bəli, çünki onlar bizim xəstəliklərimizdən xəbər verirlər. Bir sıra yoxlama aparatlarını, rentgenləri buna misal göstərə bilərik. Ən azından, yəni yüksək səviyyədə olmasa da öz sahələrinə uyğun intellektləri var. Daha sonra hər bir sahə. 44 günlük 2-ci Qarabağ müharibəsi hərbi PUA-ların, yəni pilotsuz uçuş aparatlarının necə effektli olduğunu bütün dünyaya nümayiş etdirdi. Mina axtaran robotlar əraziləri minalardan təmizləməklə insan itkisinin qarşısını alır. Birincisi, pilotsuz uçuş aparatları. Bunun da əslində eynə mina axtaran robotlar kimi
üstünlüyü nədən ibarətdir? Heç birini insan, yəni insan bilavasitə iştirak etmir. Uçuş, yəni pilotsuz uçuş aparatında da pilot idarə etmir. Sadəcə uzaqdan əmrlərə uyur o aparatlar, yəni ağlı maşınlar. Və orada hər hansısa bir insan olmur. Və o pilotsuz uçuş aparatı, yəni pualar vurulduqda sadəcə düzdür. Yəni puaya zərər gəlir, məhv ola bilir, amma yenə də insan etkisinin qarşısını alır. Daha sonra mina axtaran robotlar da eyni şəkildə insan etkisinin qarşısını alır. Verilmiş məlumatlar ensiklopediyaya hansı yarımbaşlıqlar altında əlavə edilə bilər? Baxaq. FireRob, yanğın söndürən robot yanğın olan obyekti seçir və onu söndürmək üçün lazımi tədbirlər görür. O suyu 55 metr məsafəyə qədər vura bilir. Baxın, artıq bu da bir insan ömrünü xilas etməkdir, insanları xilas etməkdir. Yəni, fövqəladə hallarda işləyənlər, yanğın söndürənlər üçün bu olduqca bilirik, yəni şərəfli peşədir, eyni zamanda da çox çətin peşədir. Və burada da onların işini asanlaşdıran, əlbəttə ki, yanğın söndürən robot ağıllı maşını var. Daha sonra bu robot divarı tək başına hörə bilir. İnşaatçı kimi işləyən bu robot gələcəkdə tikinti işlərini də öz üzərinə götürə bilər. Bəli, görürsünüz, robot özü hörə bilir divarı və inşaat işlərində demək olar ki, bacarıqlıdır. İndi isə gəlin baxaq həmin sahəyə. Bundan əvvəlki tapşırığın tam olaraq mənasını yazmadıq. Bu hissəyə giriş və sonluq yazın. Aha, bu hissə əsas hissə olacaq. Biz ona giriş və sonluq əlavə etmiş oluruq. Gəlin, baxaq. Giriş hissəmiz belə olacaq. Ümumiyyətlə, başlığımızın adı da robotların faydası olaraq qoyuruq. Müasir dövrdə robotlardan əksər sahələrdə geniş şəkildə istifadə olunur. Onlar insanların həyatını asanlaşdırır və keyfiyyəti artırır. Ən əsası, yorulmadan az bir vaxtda daha çox iş görərək fayda verir. İnsanların işini asanlaşdıran belə robotlar hansı sahələrdə daha faydalıdır? Bu artıq keçid cümləsidir, qarşısında yazmışam. Əsas hissə isə budur, tibb sahəsi, hərbi sahə, bunu əsas hissəyə veririk. Nəticə, yəni sonluq hissədə isə beləliklə bu dövrdə robotların getdikcə həyatımızda, belə deyim, həyatımızda artdığını şahid oluruq rollarının. Bütün bunlara baxmayaraq robotlar insanları əvəz etmir. Əlbəttə ki, yəni robotlar insanları əvəz edə bilməz. Çünki nə qədər də intellektləri olsa da, nəticə itibarilə onları da insanlar yaradır və insanların intellekti onlardan qat-qat daha üstün hesab olunur. Tapşırıq D-də isə deyir ki, ensiklopediya hansı yarımbaşlıqlar altında əlavə edilə bilər? Məsələn, birinci FireRob xüsusi təhlükəsizlik. İkinci isə inşaat və tikinti başlığı altında əlavə oluna bilər. Əlbəttə ki, yenə də robotlar başlığına, yəni süni intellekt başlığına əlavə olunacaq. Ən əsası odur, süni intellekt bölməsi, yəni robotlar bölməsi. Daha sonra isə birinci şəkildəkini xüsusi təhlükəsizlik. Çünki sırf yanğın söndürən robot təhlükəsizliklə bağlıdır. Yəni, yanğın varsa təhlükə var deməkdir, nasazlıq var deməkdir və bu da yanğın söndürən robota təhlükəsizliyi təmin etmək məqsədi daşıyır. Buna görə də xüsusi təhlükəsizliyə gedir. Əgər bir robot divar hörə bilirsə və inşaat sektorunda, daha doğrusu inşaat sahəsində özünü göstərə bilirsə, demək ki, o da inşaat və tikinti başlığına aiddir. Yəni, onu da başlığı altında yazmaq olar. E tapşırığına baxaq. Sizcə, ağıllı avtomobili adi avtomobildən nə ilə fərqlənir? Ağıllı avtomobil adi avtomobildən nə ilə fərqlənir? Bayaqki kimi, yəni adi avtomobil mexanikada ola bilər, sırf insanın idarə etməsi ilə, yəni, məsələn, ən ağıllı avtomobil nəzərimizə tutaq. Çox komfortludur, hər şey istədiyimiz kimidir, özü navigatordan istifadə edir, bizi bilmədiyimiz yerə aparır, istiqaməti müəyyənləşdirir, hansı sürətdə getmək lazım olduğunu avtomatik şəkildə bilir. Demək olar ki, bizə ehtiyac duymur. Əgər bizə ehtiyac duymursa, bu avtomatik olaraq ağıllı maşındır. Yəni, adi maşın deyil. Yox, əgər bizə ehtiyac duyursa, artıq bu adi avtomobildir. Bu mənada. Məsələn, burada da qeyd etmişik, adi maşın insan idi. Adi maşını insan idarə edir. Sürücüyə, yəni qərar verənə ehtiyacı var.
Lakin ağıllı avtomobillər özləri qərar verir, anında müdaxilə edir, həm də ən uyğun şəkildə. Məsələn, avtomobilin navigator və ya park etmə sistemi və s. Bəli, bunların hamısını ağıllı avtomobildə avtomobilin özü qərar verir, özü seçir. Hər bir şey, sürəti olsun, rahatlığı olsun. Daha sonra deyir, əgər öz robotunuzu yaratsaydınız, ona hansı iş tapşırardınız? Sizin üçün də məsələn belə bir təhsil də verilib, daha sonra istehsal da verilib, gəlin onları da oxuyaq. Robotların ən böyük tətbiq sahələrindən biri də təhsildir. O, şagirdlər üçün fərdi dərs proqramları hazırlayır, onlayn dərslərin təşkilinə kömək edir. Bəzi testlərdə sualları müəllimlər yox, kompüterlə tərəfindən tərtib olunduğu və cavabların onların qiymətləndirildiyi barədə yəqin ki, məlumatımız var. Daha sonra istehsalat. Böyük zavodlarda istehsalat prosesləri robotlar tərəfindən idarə olunur. Hansı müəssisə daha güclü və müasir robotlarla təmin olunubsa, onun məhsulları daha keyfiyyətli və qüsursuz olur. Bizə hər bir sahəyə aid, belə deyək, artıq məlumat verdi. Məsələn, bizdə sual vermişdi, demişdi, əgər öz robotunuzu yaratsaydınız, ona hansı işi tapışırardınız? Təhsil sahəsində olardı məncə. Bizə ən uyğunu təhsil sahəsində olardı. Amma siz yenə də nə istəyirsinizsə, ola bilər sizin istədiyiniz sahə bəlkə tibdir, bəlkə inşaatdır, bəlkə hərbidir, bəlkə tam fərqli sahədir, yəni burada yazılmayanlarla bağlıdır, bəlkə incəsənətdir, bəlkə dəbdir, fərqi yoxdur, hər nədirsə. O barədə, yəni təxəyyülünüzü işə salın, xəyal gücünüzü işə salın və yazın nə istəyirsinizsə. Yəni, hansı sahədə siz robotların işini görmək istəyərdiniz? Biz isə təhsil sahəsində yazdıq. Gündəlik rejim yaradan, bunu xatırladan, ən uyğun yolları təqdim edən, nəticənin və ya çalışma sisteminin nə dərəcədə effektiv, effektiv bu arada təsirli mənasındadır, nə dərəcədə təsirli olduğunu ölçən, yanlışlar varsa düzəltmək üçün seçimlər tətbiq edən robot. İndi xırdalayacağım bunu, yəqin ki, başa düşməzsiniz ki, müəllim nədir bu elmi cümlələri yığıb bura. Gündəlik rejim yaradan. Rejim bilirik ki, hər gün tətbiq etdiyimiz eyni şeylər siyasıdır. Yəni, məsələn, səhər qalxırıq, gündəlik rejim. Əlimizi yuyuruq, üzümüzü yuyuruq, yeməyimizi yeyirik, idman edirik, daha sonra dişlərimizi fırçalayırıq, məktəbə gedirik və s. belaxır. Yəni, gündəlik hər zaman təkrarlanan işlər. İndi isə bunu dərsə tətbiq edirik. Yəni, gündəlik dərs rejimi yaradan. Məsələn, saat tutaq ki, 8-də oyanıram, yeməyimi yeyirəm və s. Artıq dərs rejimi başlayır. 9-da başlayıram masada oturmağa, yəni masanın ətrafında oturmağa və alıram qələmlərimi, dəftərlərimi, başlayıram 12-yə qədər ya da 1-ə qədər, yəni nahar yeməyinə qədər. Nə edirəm? Dərs yazıram, dərslə məşğul oluram. Yəni günlük rejim yaradan, bir rejim, bir cədvəl, plan tərtib edən, bunu xatırladan, hər dəfə də məsələn dın, dın, yadından çıxdığı an, o saat siqnal verən, həyəcan siqnalı çalan, bəli, səni xəbərdar edən, ən uyğun yolları təqdim edən, ola bilsin ki, sən daha çox əylənərək öyrənirsən, ola bilsin ki, kitabı oxumaqdan çox, dinləyərək daha çox yaxşı öyrənə bilirsən, ola bilsin ki, sən dinləməkdən çox, toxunaraq daha yaxşı öyrənə bilirsən, qaçaraq, oynayaraq daha yaxşı öyrənə bilirsən, ola bilsin, bununla da yox, bəli, bununla da yox, qeyd etməklə daha yaxşı öyrənə bilirsən, yaza bilirsən, məsələn, oxuduqlarını, öyrəndiklərini yaza bilirsən, yazaraq daha yaxşı öyrənirsən, ola bilsin, sadəcə görərək daha yaxşı öyrənə bilirsən. Hər hansı bir növbə-növ şəkillər olsun, şəkillərin ətrafında yazılar olsun və səni tanıyır həmin robot, sənə uyğun olan bir variant təqdim edir, bir seçim təqdim edir ki, sən bu şəkildə öyrənsən, sənin üçün ən təsirli olan variantdır. Yəni, belə öyrənsən, belə öyrənəndə daha yaxşı öyrənirsən. Bu şəkildə. Məsələn, oturursunuz masanın ətrafına, kitaba baxırsınız, kitabla baxışırsınız, deyirsiniz ki, mən oxumağı sevmirəm, məsələn, belə deyirsiniz. Amma bir yandan robot deyir ki, gəl bu mətni səsli dinləyək. Robot başladır səsi. Danışa da bilmədim həyəcandan. Səsi başladır və siz həmin səsə qulaq asırsınız və səs sizə əyləncəli gəlir və öyrənirsiniz. Yəni, yorucu gəlmir. Sadəcə qulaq asırsınız və yadınızda qalır hər şey. Bu şəkildə, yəni bir çox variantlar təqdim edir. Eyni zamanda da, məsələn, nəticəni ölçür, görür ki, kitabdan oxuyaraq yaxşı öyrənə bilmirsiniz və yaxud da səsli dinləyərək yaxşı öyrənə bilmirsiniz, hamısını faizlə ölçür
qənaətə gəlir ki, siz hansı ilə daha yaxşı öyrənə bilirsiniz, ya da hansı ilə daha pis şəkildə öyrənirsiniz. Artıq onları da müəyyən edir və hansı səhvlər varsa, onları da minimuma endirir. Belə, artıq bu hissəni yekunlaşdırın. Fikirlərin düzgün, yoxsa yanlış olduğunu müəyyənləşdirin. Qaydaları nümunələrlə izah edin. Ümumi isimlər həmişə böyük hərflə yazılır. Nə əlaqə? O, xüsusi isimlər idi. Bu səhvdir, yanlışdır. Məsələn, hansı sözü götürək? Pəncərə olsun. Pəncərə sözünü mən yalnız və yalnız o vaxt böyük hərfinə yazaram ki, ilk hərfini. Məsələn, yeni cümlə başlayır. Cümlənin ilk sözüdür və ilk sözü olduğu üçün ilk hərfi böyük hərfinə yazılmalıdır. Pəncərə. Məsələn, pəncərəni açıq saxla. Hə, bu zaman nə edəcəm? Bu zaman pəncərə sözündə ilk hərfi böyünə yazacağım. Amma ortada gəlsə, desəm ki, tutaq ki, Aynurə xitab qoydum əvvələ. Aynurə, pəncərəni açıq saxla. Pəncərə olacaq, balaca yazılacaq. Yəni, yalnız və yalnız cümlənin ilk sözü olarsa böyük olacaq. Ümumi isimlərdən gedir söhbət. Amma harada gördünüz o isimlər, yəni ümumi isimlər kiçiklə yazılır başlanğıc olaraq. Yəni, belə bir qayda yoxdur. Xüsusi isimlər həmişə böyük hərfinə yazılır. Sifət əlamət və keyfiyyət bildirən sözdür. Bəli, bu doğrudur. Biz sifətin tərifində də deyirik ki, sifət əlamət və keyfiyyət bildirir. Məsələn, əlamətə aid olaraq deyirəm ki, dairəvi masa. Forma bildirən əlamət istifadə etdim. Dairəvi, qırmızı kitab, rəng bildirən əlamət söz, əlamət sifət seçdim. İndi isə keyfiyyətə baxaq. Çalışqan şagird. Artıq nə edim? Keyfiyyət bildirən sifət seçdim. Çalışqan. Demək ki, bu doğrudur. Varlığın rəngi onun keyfiyyətini bildirir. Xeyr, bu yanlışdır. Varlığın rəngi onun keyfiyyətini yox, onun əlamətini bildirir. Çünki mən bayaq dedim, məsələn, qırmızı kitab dedikdə, qırmızı onun əlamətini bildirir. Çünki əgər mən görə bilirəm, gözümlə görə bilirəm, xarici əlamətdir, zahiridir, xaricidir. Yəni, mən ilk baxışda onu görə bilirəmsə, sezə bilirəmsə, demək ki, bu əlamətdir. Yox, bayaq da dedim, çalışqan şagird. Burada çalışqan şagird olduğunu haradan bilə bilərəm? Mən o şagirdi tanımasam, bir neçə dəfə dərsdə iştirak etməsəm, onun oxumağı ilə bağlı nə isə bilməsəm, haradan bilərəm ki, bu şagird çalışqandır yoxsa yox? Yəni, tanımalıyam keyfiyyəti bilmək üçün. O səbəbdən. Daha sonra, məsələn, hər hansı bir paltar aldığımızda da cansız əşyalara da aiddir. Paltarı aldığımızda hardan biləcəyik ki, ilk olaraq keyfiyyətlidir, yoxsa keyfiyyətsizdir? O paltara toxunmalıyıq, əlimizlə, materialına baxmalıyıq, bir neçə il istifadə etməliyik ki, bu qənaətə gələr ki, bu paltar keyfiyyətlidir mi, yoxsa keyfiyyətsizdir mi? Amma ilk olaraq paltarın rəngini görürük, bu əlamətdir. Paltarın formasını görürük, əlamətdir, yəni dizaynını görürük, əlamətdir. Bunların hamısı əlamətlə bağlı olur. Roma rəqəmləri ilə miqdar sayıları göstərilir. Xeyr, Roma rəqəmləri ilə sıra sayıları göstərilir. Məsələn, birinci, uncu şəkilçisi ilə, üçüncü, beşinci, 20-ci Rum rəqəmləri ilə sıra sayıları göstərilir. Bəzi ümumi isimlər xüsusi isim kimi də işlənə bilir. Doğrudur. Məsələn, lalə həm addı, həm də gül adıdır sadəcə. Lalə həm böyük hərflə, yəni xüsusi isim olduqda böyük hərflə yazılır, amma gül adı kimi istifadə olunduqda kiçik hərflə yazılır. Bəzən feillər şəxsə və kəmiyyətə görə dəyişmir. Doğrudur, bu da doğrudur. Təsriflənən və təsriflənməyən feillər. Onları da keçmişdik. Məsələn, mən gəldim, sən gəldin, o gəldi. Keçmiş zamandadır və şəxslərə görə dəyişdirə bilirəm. Bu, şəxsə və kəmiyyətə görə dəyişə biləndir. Amma biri var, deyirəm ki, mən gedəndə, sən gedəndə, o gedəndə. Burada artıq gedəndə şəxsə və kəmiyyətə görə, fərq yoxdur, zamana görə dəyişmir. Demək ki, bəzən feillər şəxsə və kəmiyyətə görə dəyişməyə də bilir. Verilmiş sözləri cədvəl üzrə qruplaşdırıb yazın. Maraqlı. Necə maraqlı? Sifətdir. Nazik. Necə? Nazik. Sifətdir. Göbələk. Nə göbələk? İsimdir. Biz. Şəxs əvəzliyidir. Əvəzlik yazaq. Səmimi. Necə? Səmimi. Sifətdir. Boylan, nə et boylan, feildir, onuncu, neçənci, onuncu, saydı, xeyrxax, necə xeyrxax, sifətdir,
Cəld. Nə tərzdə? Necə? Əsasən zərfdir. Bahar. Nə bahar? İsimdir. Meşə. Hara? Və yaxud da nə? Meşə cümlədə istifadə olunur, ona görə baxır. Nə? Meşə isimdir. Biraz. Nə qədər biraz? Saydı. Sakitləş. Nə et? Sakitləş. Feildir. Yüz. Neçə? Yüz. Saydı. Dinləmək. Nə etmək? Dinləmək. Feildir. Bu, işarə vəzliyidir. Dünən zaman zərfidir. Çox həm işlənmə məqamına görə zərf də ola bilər. İşlənmə məqamına görə ədat da ola bilər. Burada ədat mənası yox, verilməyib. Əsas nitqsələrdir. Zərf və say. Həm zərf. Məsələn, çox danışma. Burada artıq hərəkətə bağlı olduğu üçün çox danışma. Hərəkətin miqdarını bildirdiyi üçün zərf olur. Bir də deyirəm ki, çox adam var. İclasda çox adam var idi. Burada artıq əşyaya aid olduğu üçün, yəni varlığa aid olduğu üçün adamın sayını bildirir. Ya da çox qələm, çox qələmlər. Belə deyirəmsə, əşyaya aid olur və burada da say bildirir. Həm zərf, həm say. Dəniz. İsimdir. Həmin işarə əvəzliklərindən biridir. Əvəzlik, irəli, zərfdir. Yer zərfidir. Belə, daha sonra keçək. Cümlələrdəki fərqləndirilmiş sözlərin hansı nitq hissəsinə aid olduğunu müəyyən edin. Biz onunla bu barədə xeyli danışdıq. Nə qədər danışdıq? Baxın, danışmağa aiddir. Xeyli. Demək ki, burada nədir? Miqdar zərfidir. Arzunun gözəl nitqi var. Necə nitqi? Nitq isimdir. Və bu, əşyanın adını, əşyanın əlamətini bildirir, daha doğrusu. Bu səbəbdən də sifət olur. Yəni, gözəl sözü nitqə aiddir. Nitq də isimdir. Biz gecə gəlmişik, zərf. Nə zaman? Zaman zərfi, gecə gəlmişik. Otaqda xeyli adam var idi. Otaqda xeyli adam. Burada artıq say olur. Çünki əşyanın sayını bildirir. Yəni, ismin qarşısında olduğu üçün say idi. Əgər feylin qarşısında olsaydı, o zaman zərf olacaqdı. Anar tədbirdə gözəl oxudu. Baxın, hərəkətə aiddir. Oxuyur. Nə tərzdə oxuyur? Gözəl oxuyur. Bayaq deyirdik, gözəl nitq. İsmə aid idi. İndi də deyir ki, gözəl oxuyur. Hərəkətə, feylə aiddir. O zaman nə olacaq? Zərf olacaq. Gecə gündüzdən uzundur. Nə? Nə uzundur? Nə gündüzdən uzundur? Gecə. Burada artıq olacaq isim. Çünki burada zaman anlayışı bildirməyəcək. Nə gündüzdən uzundur? Gecə. Demirəm ki, nə vaxt gündüzdən uzundur? Nə gündüzdən uzundur? Gecə. Amma biz gecə gəlmişik, burada konkret olaraq zamanı bildirdiyi üçün zərf olur. Daha sonra sözlər arasında qanun uyğunluğu müəyyən edin və tamamlayıb köçürün. Qupquru, tünd göy, ən yaxşı, dümma görür ki, sifətin hansı dərəcəsindədirlər? Çoxatma dərəcəsindədirlər. Bizə də lazımdır çoxatma dərəcəsi. Sizcə sarımtıl çoxatma dərəcəsindədir, yoxsa sap-sarı? Hansı çoxaldar? Əlbəttə ki, sap-sarı, sarımtıl azaltma dərəcəsindədir. Göyümtül, turş təhər, açıq yaşıl, bozumtul. Bunlarsa azaltma dərəcəsindədir. Bizə lazımdır azaltma. Hansı azaltma olar? Upuzun, yoxsa uzun sov? Əlbəttə ki, uzun sov. Cümlələrdəki köməkçi nitq hissələrini müəyyən edin. Baxaq, quşun səsi lap yaxından gəlirdi. Ədatdır. Lap yaxından qüvvətləndirir. Səhərə kimi yağış yağdı. Qoşmadır. Səhərə kimi məsafə bildirir. Yəni, səhərə qədər. Səhərə kimi. Anar tezdən durmuşdu. Ancaq dərsə gecikmişdi. Ancaq. Bağlayıcıdır, qarşılaşdırır. Deməli, biz qalib ola bilərik. Modal sözdür. Bəh-bəh, necə həzin səsin var? Bəh-bəh, burada isə nidadır. Nöqtələrin yerinə uyğun köməkçi nitq hissələrini əlavə edərək cümlələri köçür. Danışmazdan yaxşı-yaxşı düşün. Danışmazdan əvvəl yaxşı-yaxşı düşün. Bu işi sənə tapşıra bilərəm. Bu işi təkcə, bircə, yalnız sənə tapşıra bilərəm. Hansını istəyirsiniz, yazın. Bu işi yalnız sənə tapşıra bilərəm. Oyun başa çatdı.
Nəhayət, axır ki fərqi yoxdur. Mən nəhayət yazıram, siz axır ki də yaza bilərsiniz. Beləliklə də yaza bilərsiniz. Bunlar yəni hamısı modal olacaq. Nəhayət oyun başa çatdı. Bu kitabda təyyarə gəmilərə aid məlumat var. Bu kitabda təyyarə və gəmilərə aid məlumat var. Baxaq, birincidə danışmazdan əvvəl, birincidə artırdıq qoşma. Bu işi yalnız sənə tapşıra bilərəm. Ədad, məhdudlaşdırıcı ədad. Nəhayət oyun başa çatdı. Modal söz. Bu kitabda təyyarə və gəmilərə aid məlumat var. Bağlayıcı. Belə, ümid edirəm, qaranlıq.